Azərbaycan və İran bir-birinin ərazi bütövlüyünü və suverenliyini dəstəklədiyini həmişə açıq şəkildə ifadə edib. Lakin Azərbaycanın ərazi bütövlüyünü bərpa etmək üçün apardığı əməliyyatlar zamanı İranın sərgilədiyi mövqe bir mənalı qarşılanmadı. Hətta vətən müharibəsi zamanı İran vasitəsilə Ermənistana silahlar daşınmasının şahidi olduq. İran niyə Ermənistanı Azərbaycana qarşı silahlandırmağa çalışdı? Mən cavab edirəm, fəqat xahiş məkənəm, kamil cavab mən roşama müntəşəvv edirəm. Mən bu məsələlə cavablandırdım, suallarımda xahişim budur ki, bu da tam versiyasından edə sizdə yayınlayasınız. Cavab verəcəm, amma zəhmət olmasa cavabımı tam olaraq yayımlayın. İranın xarici və qonşuluq siyasətində müəyyən prinsiplər var. Bu prinsiplər əlbəttə ki, bizim dəyişdirə və ya poza biləcəyimiz bir şey deyil. Biz Azərbaycan-Ermənistan münaqişəsi yaranan andan etibarən haqqın tərəfindəyik. İran hər zaman işğala, ölkələrin suverenliyinə və ərazi bütövlüyünə təcavüzə qarşı çıxıb. Arxivə nəzər salsanız, rəsmilərimizin, xüsusən də ölkəmizin ali rəhbərinin mövqelərinə baxsanız, əvvəldən haqqın tərəfində və məzlumun yanında olduğumuzu görə bilərsiniz. Azərbaycanın torpaqları işğal edilib. Xalqı hücuma məruz qalıb. Xalqınıza qarşı qırğınlar və qətliamlar törədilib. İnqilabımızın ali dini rəhbərinin Təbrizə səfəri zamanı çəkilmiş videosu var. Ali rəhbərimiz ermənilərin müsəlmanları qətli yetirməsini şiddətlə qınayıb. Bu görüntüləri tapıb, müsahibənin içində yayımlasanız, məncə çox yaxşı olar. Bizim siyasi xəttimiz əvvəldən eyni olub. Günümüzdə bunun əksini göstərməyə cəhdlər var ki, bu da təəssüf doğurur. Eyni zamanda 2020-ci ildə, 2-ci Qarabağ müharibəsi başlayanda ən güclü, ən aydın və ən şəffaf mövqelərdən birini İran İslam Respublikasının ali lideri nümayiş etdirdi. Bundan sonra Azərbaycan rəsmiləri mənimlə əlaqə saxlayıb təşəkkür etdilər. Yadımdadır, Peyğəmbərin məbəs bayramı idi. Ali rəhbərimiz bu münasibətlə bağlı nitqində 2-ci Qarabağ müharibəsi haqqında da danışdı və bildirdi ki, Azərbaycanın bütün işğal olunmuş əraziləri azad olunmalıdır. Azərbaycan ərazi bütövlüyünü bərpa etmək üçün legitim hüquqa sahibdir. İranın mövqeyi həmişə belə olub. Hətta ali rəhbər 1-ci Qarabağ müharibəsi zamanı dini fətva vermişdi ki, Qarabağ Azərbaycanın ərazisidir. Müsəlman ölkəsinin torpağıdır. Qarabağın azadlığı uğrunda həlak olanlar da İslam fikrinə görə şəhid sayılırlar. Bu, aydın və şəffaf mövqedir. Bizim bütün dövlət orqanlarımız ali rəhbərin göstəriş və tapşırıqlarına tabidirlər. Ola bilsin ki, sizin xəbəriniz yoxdur və indi bilmirəm bunu deməliyəm ya yox, amma bizim Azərbaycanla müharibə dövründə hərbi əməkdaşlığımız olub. Bəlkə də Azərbaycan dövlət rəsmiləri bunu bildiriblər. Hətta bir dəfə cənab prezident müsahibələrinin birində demişdi ki, müharibə zamanı müxtəlif ölkələrdən silah əldə etmişik. Həmin ölkələrdən biri də İran idi. Biz torpaqları işğal altında olan tərəfin yanında olduğumuzu söyləməkdən çəkinmirik və bu mövqeyi göstərməkdə davam edəcəyik. Rusiyanın Ermənistandakı hərbi bazası üçün həmişəki kimi keçən bir neçə boş KAMAZ-ın görüntüləri paylaşıldı. Həmin vaxt silah ötürülməsi və sairə məsələlərlə bağlı müəyyən şayiələr yayıldı. Dövlətimiz bununla bağlı Azərbaycanın hərbi və müdafiə, təhlükəsizlik orqanlarına və siyasi rəhbərliyinə məlumat verdi. Sonra bu prosesin dayandırılması da istənildi. Bu KAMAZ-lar Ermənistanın əlinə keçməyəcəkdi. Buna baxmayaraq biz həm hava, həm də quru marşrutlarımızı bu daşımalar üçün bağladıq. KAMAZ-lar ruslara məxsus idi və rusların bununla bağlı bir sıra arqumentləri var idi. Ruslar bizə həmin texnikanın onların Ermənistandakı bazasına aid olduğunu bildirib, sərhəddən ötürülməsini istədilər. Ruslarla yaxşı münasibətlərimizin olmasına baxmayaraq, dostlarımızın, Azərbaycanın dövlət rəsmilərinin xahişi ilə biz sərhədləri bağladıq. Hətta rusların bazasında belə hər hansı hərbi texnikanın ötürülməsinə imkan vermədik. Bundan başqa, heç kim əsir deyil ki, 1-ci Qarabağ müharibəsində İran silahlı qüvvələri ermənilərin mövqelərini atəşə tutub və ermənilərlə döyüşüb. Azərbaycan rəsmilərinin müsahibələrində də bu barədə məlumat əldə edə bilərsiniz. Müharibə zamanı İran artilleriyası ermənilərin mövqelərini vurdu və biz sərhədləri açdıq. 450 minə yaxın azərbaycanlı İrana üz tutdu. Bunlar İran İslam Respublikasının həm 1-ci Qarabağ müharibəsində, həm də 2-ci Qarabağ müharibəsində işğal olunmuş ölkənin yanında olduğunu və bu mövqenin davam etdiyini sübut edən faktlardır. Bunu da qeyd edim ki, Qarabağ müharibəsində Azərbaycan uğrunda 11-12 şəhid vermişik. Ali